Əziz izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və fikirlərimizi bölüşək. Rusiya Müdafiə Nazirliyi son günlər Azərbaycan-Qarabağ bölgəsində qanunsuz erməni silahlı dəstələrinin mövcud olduğu ərazidəki gərginliklə bağlı məlumat açıqlayıb. Rusiya Müdafiə Nazirliyinin bəyanatında Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə həmçinin iki ölkə arasında bu yaxınlarda imzalanmış strateji müttəfiqlik haqqında bəyannaməyə zidd olaraq Dağlıq Qarabağ silahlı birləşmələri kimi ifadələr işlədilib. Bəyanatın mətni belədir. Rusiya Federasiyası Müdafiə Nazirliyinin Dağlıq Qarabağ münaqişəsi zonasında Rusiya sülh məramlı kontingentinin fəaliyyəti haqqında məlumat bülletini Rusiya sülh məramlı kontingenti Dağlıq Qarabağ ərazisində tapşırıqları yerinə yetirməkdə davam edir. Martın 24-dən 25-ədək Azərbaycan Respublikasının silahlı qüvvələri Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 9 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatının müddəalarını pozaraq Rusiya sülh məramlı kontingentinin məsuliyyət zonasına daxil olub. Dağlıq Qarabağ ərazisində müşahidə məntəqəsi qurdu. Bayraktar TB2 tipli pilotsuz uçuş aparatı Furuq yaşayış məntəqəsi ərazisində Dağlıq Qarabağ silahlı birləşmələrinin bölmələrinə 4 zərbə endirib. Hazırda Rusiya sülh məramlı kontingentinin komandanlığı vəziyyətin həlli və qoşunların ilkin mövqelərinə qaytarılması üçün tədbirlər görür. Qoşunların çıxarılması üçün Azərbaycan tərəfinə müraciət göndərilib.